Birincisi onu qeyd eləmək istəyərdim ki, bu böhran, yəni Ukrayna böhranı Rusiya-Qərb arasında olan böhranın bir hissəsidir. Və bu böhranın indi əsas mövzulardan biri ondan ibarətdir ki, artıq NATO ölkələrin sərhədi birbaşa Rusiyaya yaxınlaşıb və nüvə silahların daşıyıcıları artıq Rusiya siyasi və iqtisadi mərkəzlərə çox yaxındır. Və bu baxımdan uçuş vaxtı da çox qısalıb və Rusiya narahat olaraq bu mövzunu gündəmə gətirir. Və bu mövzu təbii ki, NATO üzvülüyü ilə bağlı olan bir mövzudur. Çünki vaxtıyla şifahi belə bir razılaşma əldə olunub ki, təzə qəbul olunan ölkələr onların ərazisində bir çox məhdudiyyətlər tətbiq olunurdu. Yəni, bu nüvə daşıyıcıları, silahların yerləşdirməməsi, hansısa təzə qoşunların və ağır silahların böyük miqdarda yerləşməməsi və s. belə bir qayda tətbiq olunurdu. İndi isə Rusiya Ukraynanın və Gürcüstanın üzvülükdən narahatdır ona görə ki, əslində qalsa, yəni əgər belə bir üzvülük olsa, deməli, heç bir sənəd, heç bir öhdəlik onların ərazisində zərbə yetirən o silah növlərin yerləşməsini qarşısına ala bilməz. Və təbii, əsas mövzu bundan ibarətdir. Mən hesab edirəm ki, heç də ölkələrin, bu belə digər postsovet ölkələrin NATO üzvülüyü o qədər vacib mövzu deyil. Çünki artıq təcrübə mövcuddur. Təxminən 15-17 ildir ki, Baltik yanı ölkələr NATO üzvləridir. Amma orada zərbə yendirən və təhlükə yaradan, Rusiya üçün təhlükə yaradan silah növləri yerləşir. Və indi də hesab edirəm, əsas mövzu məhz buna aiddir. Və istisna eləmirəm ki, bu mövzuya aid razılaşma mümkündür və bu razılaşmanın şifahi yox, saziş şəklində olması bəlkə də baş verən danışıqlarda nəticə kimi iki tərəfinə qəbul olunacaq. O ki, qalır Ukrayna və Gürcüstanın üzvülüyü, bu daha çox hərbi, yox siyasi bir məsələdir. Çünki Qərbin istəyi ondan ibarətdir ki, bu ölkələr və onların xalqları bu və digər siyasi seçim edərkən azad olsunlar, hansısa xarici təsirlərdə. Bu da həll olunan məsələdir, çünki mən hesab edirəm, bir çox şərhçilər və analitiklər hesab edirlər ki, bu cür siyasi istəklərin hərbi yollarla həll olunması mümkündür. Yəni, arazini işğal eləmək olar, amma kiminsə, belə deyək, güclə Rusiyanı sevdirmək təbii ki, mümkündür. Ona görə bu məsələ mən dediyim kimi formatda öz həllini tapa bilər. Üzvülük, NATO-nun üzvülüyü, amma nisbi və hansısa belə deyək, silahların yerləşdirilməməsi şərti ilə bu çərçivədə gələcəkdə həll oluna bilər bu böhran. Bilirsiniz, bir çox üçüncü qüvvələr təbii ki, istəyərdilər ki, bu Qərb-Rusiya qarşı durmada Rusiya üçün daha da çox gərginlik mərkəzləri yaratsınlar. Amma hamı da başa düşür ki, bu ələxsus qərb ölkələrin mövqeyini götürsək, görəcək ki, onlar siyasi dəstək verməklə eyni zamanda belə deyək ki, vasir və ciddi silahları verməkdən imtina edirlər. Yəni, söhbət sadəcə olaraq
siyasi terzikten ve gerginlik seviyesini hansısa yükselikte saklamaktan söhbət gelir. Ona göre ben hərbi toqquşmanın büyük bir miqdarda olmasının belə deyək, mümkünlüğüne inanmıyorum.